Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi bir günlük antiterror əməliyyatından sonra ərazidə buraxılmış silah sursatının çeşidlənməsi aparılır. Bu, hazırda texnikanın müsadirə olunması və silah növləri üzrə müəyyənləşdirilməsini ehtiva edir. Erməni separatçı qüvvələrinin hansı dağıdıcı fəaliyyətə aparmaq istədiklərinin daha bir sübutu. Müxtəlif təyinatlı avtomobillər, tanklar, iri çaplı silahlar. Hətta əksər döyüş sursatları və texnika hərbi mövqelərdə tərk edilib. Söhbət Qarabağda həyata keçirilən lokal antiterror tədbirlərinin ardınca aparılan müsadirə prosesində meydana gələn mənzərədən gedir. Azərbaycan Silahlı Qüvvələrinin Qarabağda həyata keçirdiyi lokal tipli antiterror tədbirlərindən sonra artıq bir müddətdir ki, bir sıra istiqamətlərdə Ermənistan Silahlı Qüvvələrinin birləşmələri və qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus silah sursat, eyni zamanda müxtəlif təyinatlı avtomobillər və zirehli texnikaların müsadirəsi prosesi həyata keçirilir. Hazırda həmin silah və texnikaların toplama məntəqələrindən birindəyik. Məntəqədə gördüyünüz kimi hazırda çeşidləmə prosesi gedir. Tank əleyhinə idarə olunan raket, iri çaplı silahlar, qumbaratanlar və eyni zamanda optik və digər cihazların çeşidlənmə prosesi həyata keçirilir. Hərbi qənimət kimi ələ keçirilən çox sayda snayper tüfəngi, avtomat, qumbara, artilleriya mərmiləri və digər texnika və sursatların əksəriyyəti istifadəyə tam yararlıdır. 7.62 snayper tüfəngi düşmənin canlı qüvvəsini məhv etmək üçün nəzərdə tutulmuşdu. Eyni qaydada 7.62 mm AKM avtomatı, bunların arasında eyni qaydada 7.62 mm AK-103 avtomatı da mövcuddur. Əlavə olaraq 5.45 mm-lik RPK-74, tank və zirehli texnikaların üzərinə quraşdırılmış 7.62 PKT pulemyotu, hansı istiqamətdən gəlirsiniz? Ağdərə istiqamətində qeyri-qanuni erməni silahlı birləşmələrinin yaratdığı hərbi hissədən zirehli və avtomobil texnikalarını müsadirə edərək hərbi hissənin toplama məntəqəsinə gətirmiş. Bu tank nə dərəcədə yararlı vəziyyətdədir? Texnika tam saz vəziyyətdədir, yanacaqla doludur, silah sursat da tam təmin edilmişdir, döyüşə hazır vəziyyətdə idi. Toplama məntəqəsinə gətirilən müxtəlif təyinatlı avtomobillərə gəlincə, təxminən 20-30 kilometr məsafədən məlumatların dinlənməsi və rabitə əlaqələrini kəsməyə imkan verən rabitə kəşfiyyat maşını, Kəlbəcər eləcə də Ağdərə istiqamətində müsadirə edilən Ermənistan Silahlı Qüvvələrinin birləşmələri və qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus texnikalar arasındadır. Maraqlısı oldu ki, həmin bu tip texnikaların üzərinə təcili tibbi yardım işarəsi həkk edilirdi ki, Azərbaycan ordusu bu texnikanın məhz belə demək mümkünsə xilas etmək üçün olduğunu zənn eləyib vurmasın. Eləcə də bu tip vasitələrlə Azərbaycan üzərindən həyata keçirilən beynəlxalq uçuşlara da müdaxilə edilirdi. Müdafiə Naziri müvafiq əmrinə əsasən müxtəlif yerlərdə silah sursat, zirehli və avtomobil texnikalarının erməni silahlı qüvvələri və qeyri-qanuni erməni silahlı birləşmələrinin hərbi hissələrində yerləşən texnikaların toplama məntəqəsi yaradılmışdı. Bunlardan biri də Kəlbəcər rayonunda ərazisində yerləşir. Cəmi 24 saata qədər çəkən lokal tipli antiterror əməliyyatları nəticəsində qeyri-qanuni erməni silahlı birləşmələrinin hərbi hissələrində qalan zirehli və döyüş texnikalarının təxliyə olunaraq toplama məntəqəsinə gətirilir. Burada texniki vəziyyətləri yoxlanılır. Hazırda toplama məntəqəsində saxlanan nəqliyyat vasitələrinin əksəriyyəti isə şəxsi heyətin eləcə də postlara təminat daşınması üçün nəzərdə tutulan avtomobillərdir. Bundan başqa avtomobillər arasında rabitə kəşfiyyat, eləcə də yanğından mühafizə və komanda qərargah təyinatlı olanları da var. Davam etdirilən müsadirə prosesində isə ələ keçirilən istər silah sursat, istərsə də zirehli texnika və nəqliyyat vasitələrinin sayı artmaqdadır. Rəqsanə Nəzirova, Nərmin Kərim, Sərxandaş Dəmirov, İTV Xəbər.